İqtisadiyyat Nazirliyi vaksinasiya prosesində yaxından iştirak edir. Nazirlikdən redaktor nöqtaza verilən məlumatda bildirilir ki, Nazirlər Kabinetinin 2021-ci il 16 yanvar tarixli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına uyğun olaraq 2021-ci ilin yanvar ayından etibarən ölkə üzrə koronavirus infeksiyasına qarşı vaksinasiya prosesi mərhələli şəkildə davam etdirilir. İqtisadiyyat Nazirliyinin təşəbbüsü və təbibin təşkilatçılığı ilə Bakı Biznes Mərkəzində seyyar vaksinasiya məntəqəsi yaradılıb və könüllü olaraq vaksinasiyadan keçmək istəyən Nazirliyin əməkdaşları həkim yoxlanışından sonra peyvənd olunurlar. Qeyd edilib ki, qurumun 1700-ə yaxın əməkdaşı vaksinasiya üçün müraciət edib və onların bu həftə ərzində peyvənd olunması nəzərdə tutulur. Ümumilikdə isə vaksinasiya başlayandan indiyədək İqtisadiyyat Nazirliyinin və tabiliyindəki qurumların 2600-dən çox əməkdaşı peyvənd olunub. Rusiyada Korrupsiyaya Qarşı Mübarizə Fondunun təsisçisi Aleksey Navalny cəza çəkdiyi ki, sayılı islah əmək düşərgəsini məhkəməyə verib. Buna səbəb isə məhbusa Qurani Kərim kitabının verilməməsi olub. O, bu barədə Instagram hesabında məlumat verib. Mən bu kitabı əvvəllərdə oxumuşam, lakin indi daha dərindən öyrənmək istəyirəm, deyə Navalny qeyd edib. Milli Gimnastika Arenası bir illik fasilədən sonra yenidən beynəlxalq yarışları ev sahibliyi etməyə hazırlaşır. Azərbaycan Gimnastika Federasiyasından publika nöqtaza verilən məlumata görə, belə ki, qlobal COVID-19 pandemiyası səbəbindən təxirə salınmış və bu ilin may ayında keçirilməsi gözlənilən yarışların təşkilinə həmin tədbirlərin əhəmiyyəti nəzərə alınaraq Azərbaycan Respublikasının Nazirlər Kabinetinin müvafiq qərarı ilə icazə verilmişdir. Sözü gedən yarışlar Tokyo 2020, Olimpiya oyunları təsdifat xarakteri daşıyan bədii gimnastika üzrə Dünya Kupoku 7-9 may, aerobika gimnastikası üzrə yaş qrupları yarışları 21-23 may və bu növ üzrə Dünya Çempionatı 27-29 maydır. Sadalanan turnirlərin ölkəmizdə tətbiq edilən mövcud karantin qaydalarına və sanitar epidemioloji tədbirlərə uyğun olaraq və tamaşaçı iştirakçı olmadan keçirilməsi planlaşdırılır. Xatırladaq ki, qlobal COVID-19 pandemiyasına görə ölkəmizdə görülən təxirə salınmaz və qabaqlayıcı tədbirlərlə əlaqədar 2020-ci ildə Bakıya həvalə olunmuş 8 beynəlxalq turnirdən yalnız ikisi baş tutmuşdur. Digər yarışlar ləğv edilmiş və ya təxirə salınmışdır. Əməkdar artist Elnarə Abdullayevanı danışıq tərzinə görə tənqid ediblər. Milli Nöqtaz Axşam Nöqtazı istinadən xəbər verir ki, xanəndə bu haqda ATV Magazin onlarla verilişində deyib. O bildirib ki, yaxınları belə onu danışığına görə qınayırlar. Hətta öz yaxınlarım da qınayır ki, dilini dəyiş. Nə vaxt kənd dilindən çıxacaqsan, danışıram da, JHP demirəm ki. Olanı danışıram, kənddə necəyəmsə eləyəm, danışıq tərzimdir, dəyişə bilmərəm. Elnara Abdullayeva bildirib ki, şov biznesdə çoxlarının sirrini bilir. Fəxr edirəm ki, söz saxlaya bilirəm. Onların özündən söz çıxmasa, məndən çıxmaz. Erməni axtarış qrupları Cəbrayıl rayonu ərazisində ötən gün daha iki erməni hərbçisinin meydini tapıblar. Axar Nöqtaz xəbər verir ki, bu barədə erməni mətbuatı məlumat yayıb. Qeyd edək ki, 14 noyabr 2020-ci ildən indiyədək aparılan axtarışlar nəticəsində 1541 erməni əskərinin meydi tapılıb. Axtarışlar Azərbaycan ordusunun razılığı ilə aparılıb. Ramazan ayı xoş gəldi. 11 ay etdiyimiz pisliklər, haqsızlıqlar, pozğunluqlar, yediyimiz haramlar üçün oruç tutub Allahdan bağışlanmağımızı istəyirik. Pravda Nöqtaz xəbər verir ki, bu sözləri Instagram səhifəsində müğənni Nadir Qafarzadə yazıb. O statusa bunları da əlavə edib. Ramazandan sonra pis əməllərə davam edirsiniz, bəsdirin Allahla şərt kəstiniz. Elə yaşayın ki, sonradan etdiyiniz günahlara görə Allahla şərt kəsməyəsiniz. Deyirlər, Allah bağışlayandır, biz isə bu əflərdən istifadə edib daha çox pisliklər edirik. Deyirik, onsuz da Allah bağışlayandır, yetər artıq gözdən pərdə astınız. Həqiqi, layiqli və təmənnasız insanların oruçları qəbul olsun. Bir izləyicisi isə həmin paylaşma bu komenti yazıb. Nadir bəy, siz keçmişdə televiziyada dediniz ki, öyəndə molla yas, yerimə molla gətirməsinlər. İndi Ramazan ayı haqqında yazmışsınız, yeni dindar olmuşsunuz. Müğənni oraya cavabsız qoymayıb. Dedim, axı, mən cahil deyiləm, Allah təkdir, inamım yalnız onadır. Rəsmi Bakı Dağlıq Qarabağ Respublikası ərazisində səlahiyyətindən istifadə edə bilmir.
Orada yerli səlahiyyətli orqanlar fəaliyyət göstərir və Azərbaycan bu ərazidə heç bir prosesə nəzarət etmir. Bu problem 2 həftə ərzində həll edilə bilməz. Ancaq bunu müzakirə etmək və bunun üçün bir formata sahib olmaq həqiqətən lazımdır. Gec-tez bunu etmək lazım gələcək. Yeni Sabah.az qəzetəyə istinadla xəbər verir ki, bunu Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutu Avrasiya Araşdırmalar Mərkəzinin baş elmi işçisi Vadim Muxanov bildirib. Ekspertin sözlərinə görə digər bir problem mövcud vəziyyətdə Ermənistan cəmiyyətinin İrəvanla Bakı arasında mövcud bəyanata düşmən münasibət göstərməsidir və buna görə yeni müqavilənin müzakirəsi sual altındadır. Vadim Muxanov deyir ki, hazırki vəziyyətdə İrəvan çox şeyə arxalana bilməz. Ermənistan hakimiyyətinin başqa bir sazişə razı olacağını söyləmək çox məntiqli deyil. Ermənistan baş naziri Nikol Paşinyan onsuz da siyasi rəqiblərinin hücumunu çətinliklə saxlayır. Onsuz da erkən seçki təyin edilməli idi, amma üstündə oturduğu kürsü hələ də laxlayır. Odur ki, indi İrəvan Bakı ilə heç bir sazişə razı olmayacaq. Azərbaycan tərəfini Ermənistanla razılaşma kontekstində ehtimal ki, Dağlıq Qarabağ Respublikası statusunun yoxluğu da daxil olmaqla Qarabağ məsələsində bütün məqamlara nöqtə qoyulması maraqlandırır. Yəqin ki, söz sazişə mövzusunun təbliği yalnız erməni tərəfini qızışdıracaq. Ermənistandakı siyasətçilərin heç biri belə bir sazişə bağlamaq üçün gələcəyə risk atmayacaq, deyə ekspert bildirib. Hakimiyyət rəsmilərinə, başa düşdüyüm qədər ölkə daxilində və xaricində gedən təhlükəli prosesləri sizdən yaxşı izləyirəm və bilirəm. Ona görə də mənə daxil olan biabırçı faktları bəzən sizə göndərib, həll edilməsini xahiş edirəm. Əgər hesab edirsinizsə bunu hansısa maraqlar üçün edirəm, onda əlinizdə olan orqanlara göstəriş verin, məni ifşa etsinlər. Yox, hesab edirsinizsə vəziyyətlə bağlı sona qədər susacam, səhv edirsiniz. Uzun illər Ramiz Mehdiyevlərlə, Kərəm Həsənovlarla, Zakir Qaralovlarla ona görə mübarizə aparmadım ki, yeniləri peyda olub at oynatsın. Buradan bir daha xahiş edirəm ki, vəzifə borcunuzu yerinə yetirəsiniz. Hər addımda hörmətli möhtərəm prezident demək əvəzinə ona kömək olun, dediklərini yerinə yetirin. Hesab etməyin ki, baş verənləri görən və bilənlər yoxdur. Heç olmasa biraz dövlətçilik məsuliyyətiniz olsun. Aslan İsmailov. Ümumiyyətlə biz toy deyəndə Azərbaycanda ənənəvi toy üslubunu nəzərdə tutmuruq. Son illərdə keçirilən toylar şadlıq evlərini doydurmaq üçün bir vasitə idi. Bu isə əslində insanların soyulma mexanizmi kimi də anlaşılır. Bu sözləri Milli Məclisin deputatı Fazil Mustafa Aztevinin efirində yayımlanan çıxışa doğru proqramında qonaq olarkən deyib. O bildirib ki, bu mövzuda vətəndaşlarda biraz şöhrət pərəstdir. Onlar öz maraqlarına uyğun olaraq toy məclisinə ailə sütununun qurulması kimi deyil, göstəriş məqsədi kimi yanaşırdılar. Çalışırdılar ki, imkanları daxilində, hətta imkanlarından da artıq səviyyədə insanları təəccübləndirəcək toy məclisləri keçirsinlər. Lakin bugün biz bu modeldə toylardan, yanaşmadan danışmırıq. Sadəcə bir ailənin qurulmasından söhbət gedir ki, bu demografik sosial problemdir. Bunu qadağı ilə həll etmək olmaz. Bizim yanaşmamız odur ki, 10, 20, 30 və ya 50 nəfərlə olsun, toyların keçirilməsinə icazə verilməlidir. Bu qadağalara sərt şəkildə əməl olunmasına nəzarət olunsa bəs edər. Amma toyları birbaşa qadağa etmək gələcək demografik problemlərə, sosial narazılığa, ailə içi münasibətlərin pozulmasına yol açacaq. Bunu statistik faktlara əsaslandıra bilərik. 2020-ci ildə bağlanan 35 min nikahın 14-15 mini boşanma ilə yekunlaşıb. Bu, ümumi rəqəmin 3-dən 1-i deməkdir. Bu da cəmiyyətdə sosial problemlərin yaranması deməkdir. Odur ki, mənim təklifim odur ki, ofisiant, müğənni, xidmətçi də daxil olmaqla, hər kəs daxil olmaqla ümumilikdə 30-40 nəfərdən ibarət toylara icazə verilsin. Bəy və gəlinin adına bankda hesab açılsın və iştirak edə bilməyən şəxslər də ailənin təməlinin qoyulmasına dəstək olmaq istəyərlərsə, gedib pul köçürsünlər. Belə baxanda toyda da iştirak etmiş sayılırlar. Onsuz da Avropada kartla alış-verişi tam keçilib, amma biz hələ də cibimizdə pulu hiss etməliyik. Koronavirus bir bəladır gəlib, amma bu bəlaya görə tam qadağa edəndə böyük narazılıq yaranır. Qadağan etmək olmaz, qaydalara sərt formada riayət edilməsinə diqqət olunmalıdır. İnsanları evinə qapadıb işləmələrinə mane oluruqsa, gərək onların maddi təminatını verməliyik. Bunu etmək üçün böyük imkanımız yoxdursa, o zaman qadağan etmək olmaz. Çünki insanlar narazı olacaqlar. Qadağa çıxış yolu deyil, mütləq çıxış yolu tapılmalıdır.